Tahta birinci kadam buladı Xuda xalasam ha. Ben Şerif Sıraç, 25 yaşlıyım. Koşköprü tumanında. Ofis dasturları boyunca 633. grupta okuyum. İkinci hazırda, ikinci ayda. Ben şu mektep bitirgenden ki mid koleje girecek edim. Görülmeyi kaldım. Kiyin şu çetele gittim. Çetildeki datanı görüp kaldım. Datanı görüp kaldım. Gözüm eldime maksat koydum. Şu okuman, urgenemen, şu okuşa giremen de. Şu beraber okuşa giriş niyetim var. Xuda xalasa. Şu tahta birinci kadam buladı Xuda xalasa ama. Ben Xuda xalasa maliye yönelişine tapışacak mı? Ben bunu ne de işlesem beraber ofis dasturları gerek. Hazırki zamanda gerek beraber. O bilim gerek de hazır. Nereye iş alsam beraber iş yetip yürüyordu netede beraber. Şunun için ofis dasturları gerek. Ben şu bölüm için ofis dasturlarında başladım. Ofis dasturları hazır. Ne de işleseniz de ofis dasturları gerek. Word, Excel, birinci orunda PowerPoint. Birinci orunda şunun için şu Word, Excel'in ürgeniş için ofis dasturlarından başladım. Birinci. Şimdi şunu ansat dediler. Lekin ben okup gördüm. Da Word'ni, Excel'ni içinden funksiyaları köpegen. Şunun için nöldən oxuş gerek, məsələn, özüm ürgətəmən deyən mənim açışım mümkün, lakin okup görüb özüm güvaxıb oldum. Köpəgən nələr, funksiyaları köpəgən, şunun üçün nöldən ürgənç gerek. Şu yaşlarım təfsir etəmən, o mən biləmən deyən gəb olmuydu gən. Şu gəlib nöldən okuş gerek gən. Şu iki ayının içində ürgəngən nəsəmiz Word Excel-də, məsələn, anketə yaratış, resum yaratış, bundan şu xısablaş, Excel-də hesablaşını ötürtürkmüz. Kursların içində en kıyını şu, benimcə Excel. Excel-də en kıyını şu kodlayken, yazış kodları, hesablaş, həm kalkulator, Excel-də funksiyalar köp ekən. Aşılar bir tək hira kalkulator, ləkin ürgen yadıq. Bitirgenləngi Xuda xalaza, ilacı olsa bu altı ilə nəm okuyacaq mı? Datan içində bu altı ilə nəm okub, ana kıyın tapışıracaq mı Xuda xalaza okuşa. Şu dataya gelişindən əldin şu vaxtlarını bir Xuda səhvləm yertirək dərtə gəliş gerek ekən. Həm dərs çarayında damlalara yaxşı ötədi dərsini. Mənim adamı özünə bağlıq. Damlalar şunun çaxlım yanıb güyüb, ürgətib durğandan kəyin, özündə intiliş boluş gerək. Əgər adam özündə intiliş olmasa, bu ürgən ölmüydü. Damlalar onu miyəsini açıb satsam, ürgən ölmüydü. Şunun üçün dərsdə diqqatlı olub, qarab oturuş gerəkdən. Həm mənəsə ürgənsə boladı. Şunun üçün təfsir etəmən, kur yürməsindən yırtaraq gəlib data. Oxşa, mənəsə data birinci qadam. Şu data çıxıb.